Müsəlman şərqində ilk parlament respublikanın Azərbaycan Xalq Cümhuriyyətinin yaranması böyük bir hadisə kimi tarixə düşdü. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması olduqca mürəkkəb tarixi şəraitdə daxili və beynəlxalq vəziyyətin gərgin bir dövründə baş verdi. Belə ki, mayın 26-da Zağafqazya Seyminin sonuncu iclası keçirildi. Nəticədə də Gürcü nümayəndələri seymdən çıxdı, Gürcüstanın müstəqilliyini elan etdilər. Gürcü fraksiyasının Zağafqazya Respublikasının dağılmasının bütün günahını Müsəlman fraksiyasının üzərinə yığdı. Güya Müsəlman fraksiyası türk mövqe tutduğu üçün güclər onlarla bir səvimdə fəaliyyət göstərə bilməzlər. Bunu Azərbaycan Dövlət Pedaqoji Universitetinin Ümumi Tarix və Tarixin Tədrisi Texnologiyası kafedrasının baş müəllimi, tarix üzrə fəlsəfə doktoru Talət Cəfərov deyib. Tarixçi görə Qafqaziyə səvimini üzvi Şəfi bəy Rüstəmbəyli güclü fraksiyasının gətirdiyi bu arqumentləri qətiyyətlə dədərəc qeyd edirdi. Hesab edilir ki, Qafqaziyə bircə siyasi mövzuluğunun iki mürəkkəb və məsuliyyətli anında ayrılmaq üçün tutarlı və obyektiv əsaslar yoxdur və burada cücü nümayəndələri tərəfindən irəli sürülən amillər az inandırıcıdır. Mayın 27-sində isə Seyimin müsəlman fraksiyası yaranmış vəziyyətin ciddiliyi nəzərə alaq, fövqelədə izlas çağırdı. Uzun müzakirələrdən sonra müvəqqəti Milli Şura yaratmaq qərarı alındı. Müsavat partiyasının təklifi ilə Məmmədəmin Rəsulzadə qıyabi olaraq Milli Şuranın sədri Həsən bəy Ağayev İsən sadərin müavini seçildi. Müxtar sahələrdə işlərə rəhbərlik etmək üçün Milli Şuranın 9 nəfərdən ibarət icrayı orqanı yaradıldı. Fətəlxan Xoyski icra komitəsinin sədri seçildi. 1918-ci il mayın 28-də Tiflisdə Azərbaycan Milli Şurası Azərbaycan dövlət müstəqilliyi haqqında istقلال bəyannaməsini qəbul etdi. Milli Şuranın 24 səs ilə qəbul etdiyi qərar və 6 bənddən ibarət istقلال bəyannaməsi yaxud da Misaqı Milli Azərbaycan millətinin varlığını bütün dünyaya bəyan etdi. İki nəfər Sultan Məcidqanizadə və Cəfərbəy Axundov bir tərəf qaldı. Tarixçi Alimun sözlərinə görə beləliklə Azərbaycan dövlətçiliyi tarixində ilk konsussiyadır. İstiqlal bəyannaməsinin qəbulu ilə Azərbaycan dövlətçiliyi xalq cümhuriyyət formasında elan olundu. Bu hüququ və siyasi sənəddə müstəqil Azərbaycan dövlətinin yarandığı bəyan edilmiş Onun hakimiyyətinin şamil olunduğu ərazilərin hüdudları müəyyənləşdirilmişdi. Həmçinin dövlətəsas fəaliyyət prinsipləri öz əsəsini tapmışdı. Bununla Azərbaycan Respublikının yaradan şəxslər başda Məmməd Əmin Rəsulzadə olmaqla Azərbaycan türklərinin şərəfini xilas etdilər. Rəsulzadə 1925-ci ildə İstanbulda oxuduğu mühazirələr zamanı qeyd etmişdi. Rusiya idarəsindəki müsəlmanlara türk deditmək indi artıq qazanılmış bir davadır. Yalnız türk kəlməsi deyil, Azərbaycan adı da qazanılmışdır. O zaman Azərbaycanlılara qarşı Rus tsaristinin ədalətsiz siyasətini açıqlayan Rəsulzadə qeyd edirdi ki, Qafqazda bir müsəlmanın Türküstanda mülk almasına yasaq qoyulmuşdu. Halbuki Rusiyanın ən hüquqsüz və zavallı bir məxluqunu təşkil edən yehudi belə bir haqqdan məhrum deyildi. Bütün bu tədbirlərə Rusiya hökumətinin bir məqsədi var idi ki, özünün inanmadığı türk məmləkətin inkifacağına tərəqqi verməmək.